25 oktyabr 2015-ci il. Saat 18:45 dəqiqə. Mən Əli İscəndərov bu gün Yardımlı rayonunun görməli bir yerindən sizə bir sujet təqdim etmək istəyirəm. Artıq payız gəlib, payız özünü göstərir. Görürsünüz, bütün meşələr artıq saralmaya başlayıb. Öz yarpaqlarını saraldıqca qızıl payız görkəmini göstərməyə başlayır. Bu isə əsrarəngiz bir tablo yaradır. Onu da mən bu dəqiqələrdə maraqlı süjet sizə göstərməyə çalışacağam. Əlbəttə mən günəşin qruba enməyin gözləyirdim. Çünki günəş qruba enməsi idi Azərbaycanın simvoluna çevrilən, böyük Azərbaycan simvoluna çevrilən Savalan dağının burdan görsənən zirvəsini görmək mümkündür. Mən ona görə gözlədim. İndi bilmirəm bunu bacaracağam ya yox. Hamamulisdə yenə yəni havada bir qaranlıq ton. Bununla bərabər ətraf sakitlik və gözəl bir tablo. Söz yoxdur ki, hava Anatoriyağa doğru getdiyi üçün kameranın gücündə bu qızıl payızın səhnəsini göstərməkdə mən çətində çəkirəm göstərdim, yəni durduğum bu ərazi Yardımır rayonunun dəniz səviyyəsindən təxminən 1800 metrə hündürlükdə olan böyük avaraq adlanan sahə və bu sahədə bir zirvə. Bu zirvədə mən dayanıram. Qarşımda söz yox ki, buradan bizim rayonumuzun Dədəqorquz timsallığı olan Qaraca dağı görünmür. Ə, e, amma mən çalışacağam. E, bəli, bəli, o zirvə artıq burdan görünür. Dəniz səviyyəsindən 1900 metrə hündürlükdə olan Qaracadağ. Qaracadağ də da Qaraca çobanın adı ilə həm çətləşən və bir zamanlar bir qədə qorxu yurdunun olduğunu əyani sübut edən bir oylaq, bir məkan, Türk oylağı. E, Əsas ki, o e, Azərbaycan-İran sərhədinin içərisində mövcudlaşmaktadır. 30-cu illərin arxiv sənədlərində görünür ki, göstərilir ki, bu ərazilər də, yəni Qaracaqdağ bir zamanlar yardımlar arasında yaşayan köçərlərin yaylağı olub. Amma ondan mətləbdən qaçmayam və ə, artıq günəş qruba endi, amma əfəsus, əfəsus mən o tablonu sizə göstərə bilmədim. Burdan Savalanın zirvəsi Bu lapluusun nöqtəsi görsənir. Savalan da biliriz ki, Savalan deyəndə müqəddəs dağ. Müqəddəs dağdır ki, böyük Azərbaycanın simvolu, atributuna çevrilmiş bir dağ. Savalan dağı öz əzəməti ilə bütün azəri xalqının vurqarının timsalıdır. Cənnincə Omlista Savalan dağına şairlər, ədəbiyyatçılar, mütəfəkkirlər öz əsərlərində ilhamı gəlib, onun vuqarının duyğulanıb nələr yazmıb. Böyük Azərbaycanın simvoludur. Və hətta orada bir e, əfsanə var. Deyirlər ki, Savalanın zirvəsində bir yiğit yatır. O yiğit həçənsa ayılacaq və böyük Azərbaycanı birləşdirəcək. E, həmşə şairlərimiz istər e, 19-cu əsrdə, istər 20-ci əsrin əvvəlində bütün ədəbi aləmdə olan görkəmli ədəb yaşına şairlərimiz, yazıçılarımız həmişə savalana o dağın vuqarına yaradıcılığından bərəcət eliyiblər və ondan ilham alıblar. Mən bax bu ərazidən görünür də əfsus ki, artıq tuman gəlib bu Həmişə zirvəsi dumanlı olan bu Savalan dağdır. Savalan dağı mən sizə deyim ki, yardımını Arvanata əlvan düzündən də görünür. Amma bir neçə dəfə mən getmişəm bu süjetli əldə edə bilmə. Bax bu gün də siz tamaşaçıların, yəni mənim də bəxtim gətirmədi. Bəxtim gətirmədi. Böyük əziyyətlə, böyük e, məhəbbətlə mən bu məhkəməyə gəldim ki, gözlədim ki, günəş qrupa enəcək bə savalanın zirvəsini həm özüm görəcəyəm, onun zirvəsinin aurası ilə. Bunu hamı deyir. Deyir, savalanı görəndə onunda xüsusi bir sehr var. O sehr adamı, yəni bir azəri e, söhbət gedir azəri soydaşından. Azəri soydaşı nə vaxtı olsa savalanı görəndə istərsə ondan duyğulanır, ondan ilham alır. Çünki savalan Həqiqətən möhtəşəmdir. Söz yoxdur ki, bütün dağlar möhtəşəmdir. Ona görə bizim aşıqlar, bizim ədəblər, birin şairlər nə haqq yerə dağlara yüzlərlə şeir, mahnı, əsər, hətta rəssamlar da öz əsərlərində o dağların zirvələrini əks etdirməyə çalışıblar. Amma bu dağların içərisində böyük Azərbaycanın simvolu olan Savalanın başqa bir yeri var. Savalana mən özüm də istənilən e, mən elə gəlir ki, normal Azərbaycan vətəndaşıyam. Nə vaxt savalana görsə, onun sehrindən ona pay düşür. Onun e, onda bir xüsusi e, bir e, aura var ki, o aura insanın qəlbini təlatümə gətirir, ürəyini titrədir, qəlbini titrədir sözün həqiqi mənasında. Mən yenə gözləyirəm ki, o bulud oradan çəkiləcək və savalan bəlkə də odur, savalandır, bəlkə də odur. E, Bəli, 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 bəli. Bəli. Bəli, odur, ə, savalandı, artıq öz zirvəsini görünür. Təəssüf ki, mən burdan onun qarna örtülü olan savalan. Doğrudan da mən ə, sevinirəm ki, onun zirvəsini görürəm. Bu zirvəni görəndə istərsə məsəl insana xüsusi bir ə, xüsusi qəlbinə bir təlatum gəlir. Axı savalan Azərbaycanın simvoludur. Burdan sözün həqiqi mənada payız öz yaşıl e, görkəmini artıq yerdəmində də göstərib, amma yarpaqların qızılı rəngi artıq saralmağa doğru bir qızıl payız görkəmi verir. Günəş qurbə endikdən sonra alatoran öz işini görür. Mən də artıq e, bu etüdlərdən sonra Reyana getməyə qayıtmağa tələsəcəm. Amma əslində kimsə burada bir 5 dəqiqə, 10 dəqiqə dursa bir sakitliyin bir həzin harmoniyasında mənim elə gəlir ki, dünyada ruhum əsas qidası. Hər bir normal vətəndaşın qidası. Ruhumun qidası olduğu üçün mən bu sakitlikdə demək olar ki, bütün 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 əsəblərimdə, qayğılarımda və ə, düşüncəmdə bir dincilik dincilik çünki bu dağların da bu meşələrin də bu mənzeraların da xüsusi bir aurası var ki, bu aura insanın xarakterini xarakterində titrəşə yol açsam emosiyalarını sakitləşdirir və insana xoş duyğular bəxş edir artıq günəş qruba enir. Onsuz da məsissə e, Savaranın zirvəsini göstərə tam şəkildə göstərə bilmədim. Çünki Alatoranlıq özünü göstərməkdədir. Amma ümumilikdə mən hesab edirəm e, Azərbaycanı sevən, böyük Azərbaycanı sevən, vətəninə sevən nə isə olmasa ömründə bircə dəfə Savaranı görmək arzusu ilə yaşayır və o Savaranın zirvəsindən ona düşən Sehir onun xarakterinə düşən işıq onun e, bir azəri vətəndaşı kimi formalaşmasında, azəri vətəndaşı kimi xarakterinin bir əs e, jüst e, soydaş kimi vətənpərvərlik ruhu aşılanmasında çox böyük əhəmiyyət, əhəmiyyətəyə olar. Ümumilikdə yardımlı da böyük Azərbaycanı bölən sərhədlərin ətrafında mürgüləməkdədir. Bir zamanlar bura böyük Azərbaycanın mərkəzi hesab olunur bu ərazilər, amma indi bizim Azərbaycanın Azərbaycan Respublikasının ən gözəl yerlərindən biri və bu yerlərin öndə öz gözəlliyi hər zaman insanları valeh edir. Mən Əli İskəndərov sizə bu süjeti yəni 1 oktyabr günlərindən 9 oktyabr aylarında bir payız günündə təqdim etdim.